Vaktiniz hayır olsun. Kırdalan'da 4 otaklı ev. Çekip teklim edeyim sizlere. Hazır değil mi heyetindeyiz? Giriş kapını görürsünüz. Heyete düzlü maşın daxil olabilmese de. Hem sergisine göre, hem yerleştiği yere göre, hem de kopçasına göre diğer evlerden farklanır. Geçen evin iç təqdimatına. Mətbəx üçün ayrılmış hissini gördünüz. Girişdən sağda isə sanuzeli yerləşir. Təmirlidir. Amma aksesuarlar quraşdırmağa ehtiyac var. Keçək. Dörd otaqla tanış olaq. Evli boyu sol tərəfdə yataq otaqlarından biri. Bu nə isə genişliyinə görə qonaq otağı kimi də istifadə edə bilərsiniz. Bu üçüncü otaq. Və sonda evin dördüncü otağı. Qiymət 57 min manata təklif olunur ki, evində kopsası var, qeyd etdim bayaq. Bax belə, evimiz bundan ibarətdir. İzlədiyiniz üçün təşəkkürlər.